Görürsünüz, instansiyalar demək qalib gəlir, qalib gəlmişsiniz də siz indiyə qədər. Verir Ali Məhkəməyə. Hörmətli İnam Kərimov, hörmətli Ali Məhkəmənin sədri, bu mövzu ilə bağlı bizə bir nəfər də şikayət etmişdi. Demək, Cəfərov Toğrul Almasoğlu, Lerik rayon, Soru kəndi. O da şəhid qardaşıdır, şəhid qardaşı. Təsəvvür edin ki, o da şikayətçidir Lerik rayon məhkəməsinin hakimindən. Təsəvvür edin ki, bu şəxs bina tikib, Xeyir Şərəvi oradan oğurlu olub və qardaşı Hacı Bəkir Cəfərov gəlmişdi bizim studiyamıza. Sizə müraciət edibdir. Bilmirəm, tanışsınız, tanış deyilsiniz. Və onun sənədləri də buradadır. Təsəvvür edin ki, bu notarisin təsdiq etdiyi şəxs etiraf edir və notaris təsdiq edir ki, deyir ki, bəs Hacı, mən sizin əmlakınızdan oğurluq eləmişəm. Hacı da humanistliyi eləyir ki, bunu tutturmur. Və deyir ki, mənim sizə bu qədər borcum var, 10.300. Mən oxuyum. Və burada Lerik rayon Əliyabad kənd sakini Vəliyev Eldar İsmailoğlu tərəfindən ərizə bildirmək istəyirəm ki, mənim qardaşım oğlu Vəlizadə Zülfiqar Ənvəroğlu Lerik rayon Əliyabad kənd sakini Cəfərov Toğrul Almasoğlu məxsus obyektdən 10.300 manat məbləğində mis kabeli uğurlayaraq götürmüşdür. Hazırda zərər çəkmiş şəxsə vurulmuş olduğu 10.300 manat məbləğində ziyanı 30 aprel 2023-cü il tarixi xəddək ödəcəyinə söz vermişdir. Əgər qardaşım oğlu Vəlizadə Zülfiqar Ənvəroğlu 30 aprel 2023-cü il tarixində zərər çəkmiş şəxsə vurmuş olduğu 10.300 manat məbləğində ziyanı ödəməsə, həmin ziyanı mən ödəcəyimə söz verirəm. İmza Vəliyev Eldar İsmailoğlu, bu da notarisin təsdiqi. Ondan sonra Lerik rayon Əliyabad kənd sakini Vəlizadə Zülfiqar Ənvəroğlu tərəfindən ərizə bildirmək istəyirəm ki, mən Lerik rayon Soru kənd sakini Cəfərov Toğrul Almasoğlu'na məxsus obyektdən 10.300 manat məbləğində mis kabeli uğurlayaraq götürmüşəm. Hazırda zərər çəkmiş şəxs Cəfərov Toğrul Almasoğlu'na vurmuş olduğum 10.300 manat məbləğində ziyanı 30 aprel 2023-cü il tarixi qədər ödəcəyimə söz verirəm. İmza Vəlizadə Zülfiqar Ənvəroğlu. Bu da Lerik rayon Dövlət Ətirət Ofisinin dövlət notarisi Mustafa Nuru oğlu Vəlizadə Zülfiqar Ənvəroğlu'nun mənim iştirakımla etdiyi imzanın təqlini təsdiq edirəm, imza edənin şəxsiyyəti müəyyən edilib. İndi bu şəxs, demək bu sənədlər təqdim olunur məhkəməyə. Məhkəmədə də Lerik rayonunun məhkəməsinin sədri Hakim Kiçibəyov Atabəy Qalabəyoğlu'nun sədri ilə demək iclasda hakim sual verir. Deyir, sizin borcunuz var mı bu şəxsa? Deyir, yox. Adam, o şəhidin qardaşı təqdim edir, deyir, hörmətli hakim, notaris, bu notarisin təsdiqi, bu mənim sənədlərim. Öhdəlikdir. Öhdəlikdir. Təsəvvür edin ki, məhkəmə hakimi, əgər bu notaris sənədləri etibarsızdırsa, onda niyə insanlar gedib özünü əziyyətə salır? İndi bu şəxs də hacıdır, istəmir ki, tutulsun, getsin, çürüsün və bütün bundan yanaşı, məhkəmələr dövlət adına verilən qərarları öz adlarına gələn zəylərə nə bilim, hər halda mən sübut edə bilmərəm ki kimsə kimdən pul alıb, hər halda müəyyən qarşılıqlı anlaşma nəticəsində dövlət qanunların atırlar ayaqlar altına. Bilirsiniz, yenə deyirəm, bir var hansısa bir komitədə, kolxozda, savxozda, kitabxanada, məktəbdə belə qərar veriləsə, amma dövlət adına verilən qərardır. Dövlət. Bilmən, başa düşürsünüz, möhtərəm hakimlər. Ona görə də bu günləri hər kəs, hətta bu yaxınlarda deputat Qüdrət Həsənquliyev də səsləndirdi ki,